Ana şehir İran şehri de Hı. Fars şairi Suhari Onu bana Duhtari'nin. taptın Suhari. Suhari de at var. Ana şey, Duhtari. ana bir de gözde de geçen şehirdi. Ay kızım gözde mənə getirmedi. Ərəb dilinin Mən. tərcümə de. Mən bilmirəm. Mən bilmirəm. O çeyri ben əməli başta bilmirəm. Adam. Alemi Bir de sen yazın göstersen vereceğim. Sen mənə. yazın ve alemi göstermeyeceğim. Bu defa Şey alacağım olmadı bizi. yaşıyorsam. Mən Rus paylamışam. Tüm bölümü. Ana. Şöyle bana merkez Ana Ərəblər bizi, Ərəblərə İran'da göstereceklər anca bizi. Burada Azərbaycan'da heç kəs bizi Sen görmeyecek. yalan danışın. Bütün Azərbaycan'ı Ana göstersen yok klip bana. seçiri İran'da göstereceklər anca. Suhari Sen Duhtari'nin. Suhari Duhtarı'nı taptın Ana, ya. bana yazdılar da Instagram'da da yazdılar. Çünkü TikTok'ta senin da başına yazdılar. gitti İran'ı taptın bize bana. Orada göstereceğim. Temiz klipti ya. Bakın çok Temiz olmadı klip. Klibi Ama bir de çekeceğim hazır, ha. hazırlaşır iki nefer. Kəlmevi yazıram. Bir tane kəlmə. Senden bir tane kəlmə istedim. Bir şey yok. Ha. Ay kızım. Kızım. Ha. Dayan bir. Gözde məni getme. Gözde məni getmə. Mən deyəcəm onu Dayan sana. bir. Dayan Sənin bir. başı. Cəmaat hamımızın istəyiylə Suhari Duhtarinin Ay kızım gözle məni getmə şeirini anamın bir yerdə diri diri sıca anamın bir yerdə. Mən bir kəlmə deyəcəm də. Mən klip kimi seçirik. Sən mən. Məni cəmaata göstərsən, məni göstərmirsən. Yox, sən göstərməyəcəm. Amma bu şey dedi, bir dənə baba zontiki tutsan. Ha. Vəsio. Bir dəqiqə. Zontiki tutacağım belə başıma. Hə, Bu indi bizi eləyəcəklər ki, yaxşının altındayı səndən mən. Sən zontiki tutsan mən şey edirəm. Gec oğlum bizi gec. Bu işi gələcək bu iş. Ana sənin ayağını otdu ölə mənəcə hədimişəm. Mən 1000 manat pul verəcəklər ona. Mənə, məni də cəmaata göstərmə. 500 sənin. Ay heyvan oğlum. 500 sənin, 500 mənim. Kızım ben hiç bir mal da istemiyorum. Ben Rusma'yı almışsın sen bu telefonda. 500 senin de 500 mənim. Ana gel. Ana gel. Gel, gel, sen gel, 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 gel burada kal. Sen burada kal. Gel buraya. Ayağı bunu atıyorum. Gel burada kal. Sen Ama arkada kal. Arkada kal. Arkada kal. Kalın ki hepsi yok. Ha. İnsanı koyacaklar şeyde de. Ne diyeyim de gel. Gel. Ben başımı belaya salırım. Ana kal kurban olun. Sen bir damcı görsen. Ha, görsen bir şey yok. Ay yoktu bile ya da ki yağışta bile tutsam. Ne sordun? Sen de başıma tutun. Yok ben başıma tutma. Sen de yağış yer bırakın. Ana kurban olum. Ana ayağını attı ölüm bana yok değil mi? Bunu çekmeli. Ana 500 sende 500 mene bak. 500 verirsen bana. Vereceğim vereceğim. Benim ben desene. Hay yaxşı verim. Sen kal orada indi başlıyorum. Ben deyirəm ya. İndi bak gör ne güzel şehirde. Beni burada gönderebilir mi bana WhatsApp'da? İndi oradan deyirəm. Güzel bir dakika görsün. Bunu çekiyor İran'da bize bakacaklar. İran'da ne bizim? Emrisin yağış yağını biz o diktirdi. Sen de koyacaklar da sen. Sen de koyacaklar. Ben içeceğim sen susaksınlar başımıza. Yoksa da Allah. Yoktu akı. Ana sen kalbini kal. Ana sen kalbini kal. Kal. Sen o kəlmivi əzbərlə ya, başlayırıq. Ana bura musika verəcəklər. Sən də salacaqlar və biz görürük ki, çöldə bayırda ayırıq. Ana qurban olsun, odur yaxşıdır. Sonra can da, yağış yağır başıma. Gör yağış yağır, hər dəfə. Ana qurban olub bəsdə güldürmə. Ona məni güldürmə, sən alma yaxşı. Sən güldürmə, mən şəhərdən partlayıram mən. Evin içində zor dikib verim alma, güldürmə mənə. Ürəyim sıxılır. Ay kız. Sanki göylər məni sağarır. Ay kızım dayan bir gözdə məni gəl getmə. Kızı çağırın deyilən de. Ay. Ay kızım dayan bir gözdə məni getmə. Güneşin istisi yandırır məni. Ay kızım dayan bir gözdə məni getmə. Dalğalar qoyuna çağırır məni. Ay kızım dayan bir gözdə məni getmə. Kızım hara gidə bilmirəm biz. Şəlalə nə gözəl şaqqıldayır. Ay kızım dayan məni getmə bir dayan. Şəlalə hardan axır? Bunu şəlalə axır, bunu çayda bunu hara axır şəlalə. Axsın mənim başıma da şəlalə. Ana gözlərin şeir mi gəlir bir imkan ver də. Şəlalə axır mənim üzümü dikmişəm içində. Ana bir dəqiqə gözlədə. Elə mə. Ana gözlə 1 2 3 təzə başlayır. Hə. Təzə başla. Bəlkə su məni sakitləşdirər. Ay kızım, dayan bir, gözle məni, getmə. Ne kadar diyeceğim ama getmə. Yox, istemirəm. Sen bunlar dələ dələ şeyler tapsan sana. Kurum deyelim ben, yox, istemirəm. Ay kızım, dayan bir, getmə, gözle məni. Gedirəm uzağa. Gedersen gelmesin, giz oğlun kızı. Ama deyelim de. Heyvan oğlun kızı, heyvan. Bu ne de bana, her ne kadar deyim bana. Ay kızım, getmə bir, gözle məni, getmə. Kalmışam bir burada, zodik altın evlisinde. Minnet. Mineceğim kayığa. Hansı neye bineceksin? Kayığa. Min git de ha. Ben de onu tutarsın. Ana kurma. Mineceğim kayığadan başlıyordum. Sen biraz gəmli qal da. Ben mineceğim kayığa. Sen kayığa mısın? Ben gəmli nasıl kalayım? Benim yoksa ya. Ana hadi mineceğim kayığa. Evet. Ay, gel ay kızım. Dayan bir gitme. Beni gözle. Kayığa minmeye gelirim. Dayan. Kakıldayır karga.
Senin başıma ne kakkıl deyir ki? Sen bu kakkal deyir, çalan axır. Benim burada ne işim var bu zondikin altında? Yağış yağmur, kar yağmur, bakan deyir mi dəlidir, bunu baş gitmemek için zondik evin içinde kalıp elə. Allah sen... Bana harada koyacaklar bu zondikini? Ay git oğlum bize. Allah çəmən niye koyacaklar da? Çəmənde yok. Evli çəmənde koyacaklar. Kulağımda var sırğa. Kulağımda sırğa var. Sen deyin de hə. Ay kızım, dayan bir, gitme. Kulağından sırğa çıksın. Bayırda kopur kasırğa. Sen de anasın da dinle getirme. Dayan bir getme. Gözde məni. Kaşırga aparar seni. Gözde məni getme. Gözde məni getme. Kaşırga gelir. Şehri payımı eləmək üçün axırına yaxınlaşırıq. Ay başımı dayan. Bir dəqiqə dayan. Bir dəqiqə gözde de ona bu ne uzun şehirdir hə. Bir dəqiqə dayan. Bayırda qopur kaşırga. Güzel kaşırga bir dəqiqə dayan. Mən burada ne pox yiyirəm. Son dikinler evin içine sen şehirdiysen ben mi tutmayacağım bunu burada? Yağış yağmur, kar yağmur, ay uğraşıyorum. Ana sana da ne? Eşeğe oğlum bize eşeğe. Ana. Tamam. Artist sen mi? Sen harada mı tanışan bu dengül dengül şehir diyenleri? Sen git İran'a, kaşığa gelir, pantan akır. Eh, bezdim artık senden. Ben senden önce bezdim mi bu son dikü tutmaydan? Sətiri bağla, yağmur ki yağış. Yaxşılığını kabahtan diyordun da, deli kimi tutmayacağım bunu elimiz. Evi başımı işlemirle bir, deli yok şey miyim, meyin gidi yok şey miyim. Hayalınla barış. Olsun sənə alkış. Gördün, axırda bir çətiri bağla. Belə son tikinəm eləyə, axırda gördün şehirdə deyişi, axırda deyişi, çətiri bağla, dedi də. Bunu əvvəldən bağladım, mən deminin ki, dəli kimi tutacağım bunu əlimdə, dəli başımı işləmir, çıxamışam sənin davrında yer. Ama bir şehrimiz qutardı, çətiri bilirsən, xoşun gəldi, əlini saxladı. Axırda deyir, Allah'a and olsun. İranda paylaş, İranda paylaş, Azərbaycanda paylaş. Bərəkədə and olsun hava. Müsibət çıxadır ama. İnan o saçında bir tane püş koymadan bərəkət atdı. Ha, indi var bak bir tane gülümse, gör mehriban idi. Ha, mehriban ayəllər. Aga. Çətir gedir, çətir gedir. Bunu da pronu olsa da əli olardı, gör belə də keçir. Ha, bu da yaxşı şey. İranda yaxşı göstərəcək. Ha, yaxşı İran. Ay verdi göstərir. Yaxşı. Baxdılar ha burada ya. Ha. İnan. Yo, buradan baxmazlar. İrandan buradan görsənmə. Oldu hələlik. Allahın olsun, səni evi yıxaram. Həmiyə sağ olurlar. Ha, sağ ol.